vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Öncədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Salam, İnform Xəbər TV izləyiciləri. İnform Xəbər TV-yə daxil olan məlumata əsasən, Gəncə şəhər sakinlərinin bir çox müraciətləri əsasında o müraciətlər ki, Gəncə şəhər 1-ci mikrorayon binaları arasında avtomobillərin yüksək sürət həddini keçmələrinin qarşısının alınması məqsədi ilə binalar arasında müxtəlif daşlar, beton qırıqları və müxtəlif tikinti avadanlıqları ilə yollar bağlanmışdır. Bağlanmaların səbəbi binaların arasından avtomobillərin və qanunsuz reisdən xaric şəkildə hərəkət edən marşrutların qanunsuz hərəkətlərini və uşaqların həyatlarının təhlükəsizliyinin təminatı üçün nəzərdə tutulduğunu yerli sakinlər bildirdilər. Biz də öz növbəmizdə ilk öncə Gəncə Şəhər Mənzil Kommunal Təsərrüfat İdarə Birliyinin mətbuat xidmətinin rəhbəri Vüsal müəllimlə əlaqə yaratdıq və bizlərə olan məlumatı ona çatdırmağı özümüzə borc bildik. Vüsal müəllim bizləri dinləyəndən sonra o bina arası yolları, yəni 1-ci mikrorayonda yerləşən 5 mərtəbəli binalar nəzərdə tutulmaqla, vətəndaşlar özləri yeni salınmış asfalt örtüyünün üzərinə yollar kəsməklə, müxtəlif tikinti avadanlıqlarını düzməklə ara kəsməni etdiklərini bildirdi. Və onların bu işdə biz də öz növbəmizdə həmin ərazinin Gəncə şəhərinin 2-ci polis bölməsinin arasına qaldırdığı üçün ilk öncə daxili işlər nazirliyinin xidmətinin gəlb edilən qrupunu və polis xəbərinə aşkın yazmada telefon əlaqəsi yaradaraq adı çəkilən qurumu bir gün hafizə organlarının kəndirlərini və onların təhlükəsizliklərini təminatı arxasında durmasını xahiş etdiklərini bildirdi. Dərhal adı çəkilən əlaqə polis xidmətinin arkadaşları gəldi və onların iştirakıyla 1-ci mikrorayon bölümünün ərazidə yeni çəkilmiş asfalt örtüyünün üzərində tökülmüş müxtəlif ölkəsində və qarqasındalarda olan tikinti materialları mənzil olunan tikinti materialları iştirak tərəfindən yığılaraq ağır texnikalara və zibil maşınlarına boşaldıldı. Bunun üçün bizlərə olan vəziyyətin tam yerindəcə hər yerində bunu nətər qaldırıblar bu oylara kişi bura? Ay, bu uşaq kişi deyil ha? Bütün aparatı istəyirsinin mənzil olunan təsarifatı Mətni səsləndirdi Atlas Cəmşid qızı. O. Hadi, onlar da götürür. Gel gel gel. Gel.